İsmayıldır rayonunda vəzifəli şəxslərə qarşı əməliyyat keçirilib. Əməliyyat nəticəsində saxlanılanların olduğu bildirilir. Şərq TV Qafqaz İnfo İstinadən xəbər verir ki, Baş Prokuror yanında korrupsiya idarəsinə rayonun bir sıra vəzifəli şəxslərinin qanun pozuntularına yol verməsi barədə məlumat daxil olub. Keçirilən əməliyyat nəticəsində rayon icra hakimiyyəti başçısının İsmayıl şəhər inzibati ərazi idarəsi üzrə nümayəndəsi Əlişir Süleymanov və kəndlərdən birinin bələdiyyə sədri saxlanılıb. Hazırda onların ifadələri alınır. Hələ ki ittiham verilməyib. Qeyd edək ki, İsmayılı şəhərinin bundan əvvəlki icra nümayəndəsi Məhərrəm Əhmədov dövlət təhlükəsizliyi xidməti tərəfindən həbs edilib.